Şurnuq sakini Anuş Gagunçsun mağazası Azərbaycan istehkamı ilə üz-üzədir. Onlardan heç bir müsbət münasibət gözləmir. Onlarla üzbəyüz gəlmək istəmirəm, amma ərzaq satarım onlara. Yaxınlıqda Qubatlı rayonunun Şurnuq kəndi yazılmış lövhə var. Elə onun yanında da Ermənistanın bayrağı və erməni sərhədçiləridir. Bu vəziyyət kənd sakinlərinə rahatlıq verir. Əskərlərimiz buradadır, çox rahatıq, heç nədən qorxmuruq. Onlara qurban olun. Şurnuqda bir mağaza və bir köşk var. Lusina Aleksanyan öz biznesi ilə məşğuldur. Rus əskərləri alış-veriş eləyirlər. Türklər gəlmir. Gəlsələr xidmət eləyərəm. Mən alver eləyirəm. Mənim üçün fərq etməz alıcı rusdur, gürcüdür ya türk. Bunu eşidən əri. Qoy bu mağazaya türk ayaq bassın, gülləliyəcəm. Sən gülləliyərsən. Necə gülləliyərsən? Səni də onlarla bərabər gülləliyəcəm. Kənd sakinləri deyir ki, Azərbaycanlılar bura gələndən bəri burada heç bir toqquşma olmayıb. Şurnuxun bir hissəsi və 12 ev üç tərəfli sazişə görə Azərbaycan tərəfə verilib. Şurnuq yolu beynəlxalq yolu xatırladır. Burada erməni, rus və Azərbaycan bayraqları dalğalanır. Azərbaycan tərəfdən 35 əskər qulluq eləyir. Kənd nümayəndəsi nisbi sakitlik olduğunu bildirir, amma gələcəkdə 1992-ci ildə olduğu kimi Gorus-Qafan yolu atəşə tutula bilər. Təhlükəli ərazidir. Hər an insan tələfatı ola bilər burada. İki aydan sonra ağaçlar yarpaq açacaq, daha da təhlükəli olacaq. Adam oğurlayacaqları, təxribat törədəcəkləri istisna olunmur. Yer qoğman ixid antar, umayruğin meçov qınıma. Kənd nümayəndəsinin də evi Azərbaycan tərəfdə qalıb. Sakinlər onlardan qorxmurlar. Qapıdan, bacadan onların bayraqlarını, əskərlərini görəndə mənən təsir edir. Qoy getsinlər oradakı yüksəkliklərə, kənddən çıxsınlar. Evini itirmiş 12 ailəyə yeni evlər tikiləcək. Tativ Cavahiryanın evi yolun aşağı hissəsindədir. Deyir, son ana dək inanmırdı ki, çıxarlar. Ona görə də əşyalarını götürə bilməyib. Ağlıma da gəlməzdi ki, evim onlara keçəcək. Dövlətin verdiyi bu müvəqqəti köşkdə yaşayır. Heç bir şəraiti yoxdur. Hamama görürsa, atası evinə gedir. Nə qədər çətin olsa da Şurnuxu tərk eləmək fikrində deyil. Deyirlər, gəl görürsa yaşa. Deyirəm, yox, bura öyrəşmişəm. Bura mənim gəncliyimdir. Evlərini itirmiş Şurnuxların kəndi tərk eləmək fikri yoxdur. 80 ailənin hamısı qalmaq istəyir. Bu yüzden hükümet kentte normal şərait yaratmalıdır. Kənd nümayəndəsi belə deyir. Bura yaxşıdır, öz torpağımızdır. 30 ildir buradayıq. Az vaxt deyil, bircə təminat da olsa qorxmarıq. Hətta uşaqlar da bilir ki, aşağı tağa keçmək olmaz. Aşağı tağa gedirik, amma türk bizi tutmur. Qoy sülh olsun. Bütün dünyaya sülh arzulayıram. Sülh olsa, oğlum da yanımda olsa, niyə yaşamayayım ki? Mən onlar tərəfə getməyəcəm, öldürə bilərlər. Stiopa Mosesyanın evinə türklər özləri gəliblər çay içməyə. Torta, şirniyyata qonaq etdik. Onları görəndə təəccübləndim. Sonra dedim, keçin içəri. Dedilər, sülhlə gəlmişik sizə. Movsisyanın tövləsinin GPS-ə görə yarısı Ermənistan, yarısı da Azərbaycan ərazisindədir. Əməlli başda ordumuz olmalıdır, liderlərimiz olmalıdır. Olmasa, bizi qoyun və toyuq kimi kəsib yiyəcəklər. Şurnuq gəncləri silaha ehtiyac olduğunu deyirlər. Bir qoca var, Roma. Məndən küsüb, deyir, mənə silah vermirsən. Deyirəm, sənin əllərin əsir. Roma Atabekyan inciməsin deyə ona rasiya telefon veriblər. Avtomat əvəzinə bunu verdilər. Türk gəlincə xəbər verəcəm.